Cəlilabadda iki nəfərin ölümü ilə nəticələnən ağır yol qəzası baş verib. Hadisə səhər saatlarında Ələt-Astara magistralının rayon ərazisindən keçən hissəsində qeydə alınıb. Minik avtomobil həmin yolda hərəkətdə olarkən pomidorla yüklənmiş motosikletə çırpılıb. Qəza nəticəsində motosikletdə olan Masallının Köçərli kənd sakinləri Tural və Yalçın Mirzəyev qardaşları ağır xəsarət alıblar. Onlar xəstəxanaya aparılarkən yolda dünyalarını dəyişiblər.